Real TV-nin efirində Nərmin Adilqızıdır. Biz hal-hazırda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindəyik. Hal-hazırda Nazir Sahil Babayevlə indi Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev arasında anlaşma memorandumu imzalanacaq. Qeyd edim ki, bu memorandum bizim əməkdaşlığımızın inkişafına və genişlənməsinə yönəlmişdir. Həm bugünkü vəziyyətə də ümumiyyətlə nəzər saldıqda biz qeyd edə bilərik ki, asan xidmət və əmək və əhalinin Sosial Müdafiəsi Nazirliyi arasında əməkdaşlıq kifayət qədər genişdir. Bizim əməkdaşlar asan xidmət mərkəzlərində əhaliyə xidmət göstərirlər. Və bu əməkdaşlıq, belə deyək, çox uğurla davam edir. Bugün imzaladığımız memorandumun niyyəti, məqsədi isə bu əməkdaşlığı daha da genişləndirməkdir. Həm əmək münasibətləri sahəsində, həm məşğulluq deməli, sahəsində, həm sosial müdafiə və sosial təminat sahəsində biz qarşılıqlı təcrübə mübadiləsi aparacaq, qarşılıqlı layihələr həyata keçirdəcəyik. Mən xüsusi olaraq vurğulayım ki, məşğulluq sahəsində yaşlılar, ahıllar üçün bizim ortaq proqramlarımız nəzərdə tutulmuşdur. Eyni zamanda əlilliyi olan şəxslər üçün, sağlamlıq imkanlarına məhdud olan şəxs uşaqlar üçün və digər bu kateqoriyadan olan şəxslərimiz üçün müxtəlif ortaq layihələrimiz nəzərə tutulmuşdur. Bugün artıq biz həm Asanla, həm Abadla çox aktiv əməkdaşlıq edirik və ortaq layihələrimizlə bu əməkdaşlığı daha da genişləndirmək niyyətindəyik. Eyni zamanda əmək münasibətləri çərçivəsində də bugün aktiv əməkdaşlığımız var və bu əməkdaşlığı da genişləndirəcəyik. Sosial müdafiə sahəsində əməkdaşlığımızı daha da genişləndirəcəyik. Pensiya təyinatı, sosial müavinətlər, sosial xidmətlərin göstərilməsi və bu səbqidən olan sosial təminat xidmətlərinin göstərilməsində də bizim əməkdaşlığımız daha da genişlənəcəkdir. Əlbəttə, memorandumun əsas istiqamətlərindən biri də Cənab Prezidentin fərmanı ilə yaradılmış Dost Agentliyinin və gələcək Dost Mərkəzlərinin fəaliyyətinin qurulmasında Asanın təcrübəsindən istifadə olunması və Asanla birgə əməkdaşlıq imkanları da nəzərdə tutulmuşdur. Dost Agentliyi və Dost Mərkəzləri bildiyiniz kimi Cənab Prezidentin və Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanımın təşəbbüsü ilə icra olunan bir böyük bir layihədir. Sosial sahədə vətəndaş məmnunluğunun artırılması, sosial xidmətlərin bir pəncərə, vahid bir pəncərə qismində əhaliyə göstərilməsi baxımından böyük əhəmiyyət daşıyır. Və Azərbaycan Respublikası hökuməti tərəfindən həyata keçirilən ən uğurlu islahatlardan biri də məhz asan xidmət olmuşdur. Bilirsiniz ki, ötən illər ərzində asan xidmət Azərbaycanın bir milli brendinə çevrilmişdir və artıq bir çox xarici ölkələr bu milli brendi öyrənməyə çalışır. Ona görə də heç də təsadüfi və ya təəccüblü deyil ki, məhz dost mərkəzlərin yaradılmasında da biz asan xidmət brendinin imkanlarından, təcrübəsindən yararlanmağa qərar verdik və mən Ülvi müəllimə və onun Asan xidmətin əməkdaşlarına öz təşəkkürümü bildirirəm ki, bugünədək olan dövrdə də və inşallah gələcəkdə də bu sahədə bizə öz köməklərini əsirgəməyəcəklər, öz dəstəklərini əsirgəməyəcəklər və biz birlikdə Azərbaycanın yeni uğurlu bir milli brendinin dost mərkəzlərinin yaranmasına nail olacaq. Memorandumun əhatə dairəsi olduqca genişdir, ölkə əhalisinin böyük bir qismini əhatə edir. Mən qeyd edeyim ki, bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən göstərilən xidmətlər ölkə əhalisinin təqribən yarısını əhatə edir. Və ona görə də bizim əməkdaşlığımız bütün bu sahələr üzrə
ASAN-ın ən yaxşı təcrübəsindən yararlanmaq, təcrübə mübadiləmizi təşkil etmək, infrastrukturun yaradılmasında əməkdaşlıq, eyni zamanda fəaliyyətlərimizin əlaqələndirilməsində və könüllər proqramı, monitorin qiymətləndirmə proqramları, vətəndaş məmnunluğun əldə edilməsi. Yəni, bu kimi mən kriteriyaları, istiqamətləri saysız hesabsız sadalaya bilərəm. Bütün bu sahələr üzrə bizim əməkdaşlığımız nəzərə tutulur və inanıram ki, bu əməkdaşlığın nəticəsi də yenə qeyd etdiyim kimi Azərbaycanın yeni bir milli brendinin, dost mərkəz brendinin meydana çıxmasına dəstək və tövbə olacaqdır. Diqqətinizə görə təşəkkür edirəm. Bir daha təşəkkür edirəm, Sahib müəllim. Kifayət qədər geniş şəkildə izah verdi memorandumun məqsədləri ilə bağlı. Əlbəttə qeyd olunduğu kimi, hər iki mərkəz yaradılmasının əsas məqsədi, qeyd etdiyim kimi, vətəndaş məmnunluğunu təmin etməkdir. Dövlət xidmətlərinin deməli, vətəndaşlara şəffaf, operativ qaydada çatdırılmasından ibarətdir əsas məqsəd. Və 5 ildir ki, bilirsiniz, ASAN xidmət bu istiqamətdə fəaliyyət göstərir. Bugünə qədər 24 milyona yaxın müraciətimiz olubdur və qısa müddətdə ümumiyyətlə vətəndaş məmnunluğu xidmət göstərmə sahəsində 98-100% arasında dəyişir. Və bu, cənab prezidentin siyasi iradəsi ilə, təşəbbüsü ilə yaradılmış bir yeni bir dövlət idarəetmə modelidir. Kifayət qədər özünü doğrultdu və nəinki Azərbaycanda qeyd olunduğu kimi artıq BMT səviyyəsində də dövlət xidmətlərinin göstərilməsində kateqoriyası üzrə mükafata layiq görülmüş bir brenddir, modeldir. Və əlbəttə növbəti bir fərman da, dost mərkəzlərinin yaradılması da, bu da sosial sahədə, sosial xidmətlər sahəsində yeni bir brendin formalaşmasına gətirib çıxacaqdır. Yenə məqsəd eynidir, yenə vətəndaşlarımıza operativ, şəffaf xidmətlərin çatdırılmasıdır. Bu sahədə olan deməli, vətəndaşlarımızın sosial xidmətlər sahəsində məmnunluğunu təmin etmək üçün atılan bir addımdır. Və əlbəttə ki, bizim vəzifəmizdir ki, ümumiyyətlə dövlət orqanlarının hər bir bu yeni aparılan islahatlara dəstək verilməlidir və birgə ümumi bizim kəsişən məqamlarımız var, hansı ki, birgə bir yerdə əməkdaşlıq çərçivəsində biz yeni brendin, dost mərkəzi brendinin formalaşdırılmasına gətirib çıxaracaqdır. Beləliklə, vətəndaşlarımız üçün dövlət xidmətləri, dövlət asan dost olacaqdır, mən deyərdim ki. Təşəkkür edirəm. Çox maraqlı bir şüar idi, həqiqətən də. Niyyət eynidir. Asan xidmət, dövlət xidmətlərinin göstərilməsində vətəndaşlarımız üçün sadə, çevik və effektiv bir mexanizm qurmuşdur. Dost mərkəzi də biz. Yenə də bu təcrübədən bəhərlənərək sosial sahədə, məşğulluq sahəsində, əmək münasibətləri sahəsində, sosial təminat, sosial xidmətlər sahəsində məhz çevik, effektiv, səmərəli bir vasitə, alət kimi görürük. Və inanıram ki, siz qeyd etdiyiniz kimi, həqiqətən də dövlət asan bir dost olacaqdır.